Salam, hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Qəbələ şəhərində yeni yaşayış massivində 2 mərtəbəli həyət evi təklif edəcəm. 6 sotdadır. Çox gözəl bağı var, həyət yanı sahəsi var. Qupçalı sahədə inşa olunubdur. Həyətində besedkası, mangal xanası var. Bak, gördüyünüz kimi çox gözəl mənzərə açılır həyətdən. Bura giriş qapısıdır. Bu küçəsidir. Həyətin girişi tamamilə işlənib. 1 metrə kürsüdür. Həyətində sanuzel var. Ev əşyalı olaraq təklif olunacaq. 118 min manata. Tam əşyalı, 2 mərtəbəli, 300 kvadrata yaxın tikilidir. Ev tam təmirlidir. Otaqları çox genişdir. Hətta otaqları çox böyükdür, rahatdır. Bu ikinci yataq otağı. Bütün mebelləri, yataqda istər hamısı təzədir. Bura böyük zaldır. Sanitar qovşağı və mətbəx. Evdə istilik kombi sistemidir. Kondisionerləri var. Geniş pəncərələri var. Otaqlar işıqlıdır. Bu həyətə açılan pəncərədir. İkinci mərtəbəsi mansardı. İndi oranı göstərəcəm. Mansar hissəsi taxta işləməlidir. Çox geniş mansarı var. Tam təmirlidir bu hissədə. Kondisioner var. Televizor var. İstilik üçün radiatorlar da var. İkinci mərtəbədə kiçik balkon nəzərdə tutulub. Bak, görürsünüz, dağ mənzərəsi açılır. Çox gözəl təklifdir, dəyərləndirin zəhmət olmasa. 118 min manata Qəbələ şəhərində yeni yaşayış massivində həyət evi təklif edir. Videonun aşağısından telefon nömrəsi olacaq. Zəng edib ətraflı məlumat ala bilərsiniz.